Çağdaş Təsir redaksiyası Şəmkir rayonunda çəkilişlərini davam etdirir. Bugün Əliyevlar ailəsindəyik. Lalə Əliyevanın qonağıyıq. Lalə, səni xoş gördük. Sənin qabaqcı və nümunəvi şagird olma münasibətlə əvvəla təbrik edirəm. İkincisi də burada sizin qapınızı döyməmizin səbəbi sənin bacarıqlı şagird olmağındır və eləcə də səni işıqlandırmağımızdır təbii ki, istəyimiz. Əvvəla özünü təqdim elə zəhmət olmasa bizə. Lalə Əliyeva, Mehman kızı, Morul Tam Orta Məktəbi 8 A sınıf şagirdiyəm. Neçə yaşındasın hal-hazırda Lalə? 13. 13 yaşındasın. Lalə, ibtidai sinif müəllimən kim olub? Tahirə. Tahirə xanım. Və hal-hazırda sinif rəhbərin kimdir? Mehbarə. Mehbarə müəllimə. Mehbarə müəllimənin də, Tahirə müəllimənin də buradan salamlayırıq. Təşəkkürümüzü bildiririk ki, sənin kimi savadlı, bacarıqlı şagird yetişdirmişlər. Təbii ki, ailən başda olmaqla, özün də çalışqanlığı nəticəsində bunu əldə etmişsən, amma müəllimlərin əziyyəti əvəz olunmazdı. Sən müəllimlərinin əziyyətini ancaq baqqabaqcı və nümunəvi olmağınla ödəyə bilərsən, düzdürmü? Bugünkü günə mən inanıram ki, onlar sənlə fəxr edir, ailən sənlə fəxr edir və mən istəyirəm ki, hər zaman sən belə uğurlu nailiyyətlər əldə edəsən. İnşallah məktəbi bitirdikdən sonra hansı peşan sahibi olmaq istəyirsən? Qərar vermişsən buna? Hansı peşan sahibi olmaq istəyirsən? Online designer. Designer, online designer. Designer, web designer olmaq istəyirsən. İnşallah, inşallah. Mən bilirəm, sən kamera arxası səninlə söhbət etdik. Sənin bir çox peşələrə həvəsin var. Maşallah, qeyd edim ki, Lailə çox bacarıqlı şagirdimizdir. Həm, belə deyim, rəsim sənəti peşəsi üzrə bacarıqları var. Həm dizaynerlik. Bax, indi sizə yeri gəlmişkən göstərmək istəyirəm ki, Lailənin özünün yəni, dizayn etdiyi, hal-hazırda planşetdə göstərdiyimiz, özünün dizayn etdiyi şəkillər var ki, burada maşının hərəkətləndirilməsi, maşının rəngi, hər bir şey, yəni Lailənin öz əl işidir, öz düzəl işidir və eləcə də burada, eyni zamanda bu yazının yazılması, buna çox böyük əmək sərf edən və yeni ildə gəlir qarşıdan, Lailə artıq başlayıb o abı havaya daxil olubdur, bunu düzəldib. Yəni, bu bir təbii ki, bacarıq sərf edən, bacarıq tələb edən bir işdir. Əmək sərf etmək lazımdır bunu və güclü təxəyyül lazımdır ki, bu səndə var, maşallah. Mən səndən bundan da böyük nailiyyətlər gözləyirəm. Kamera arxasında biz söhbətimizdə həm Lailəni mən çox dedim ki, Lailə, bu peşə üzrə çox çalış. Mən istəyirəm sən həqiqətən də bir dizayner peşəsini seçəsən, inşallah onun məktəbinə daxil olasan. Təhsilini alasan, öz bacarığını mütləq belə deyim, genişləndir. Və bu sənə hər zaman lazım olacaq. Tam olaraq aktrisalarını da istəyirsən seçim etmək, bunu da seçmək istəyirsən. Ümumiyyətlə, fikrin nədir, nə düşünürsən? Mən aktrisada olmaq istəyirəm, web dizaynerdə olmaq istəyirəm, amma web dizayner seçirəm, amma gələcəkdə dəyişə bilər. Gələcəkdə dəyişə bilər, amma web dizaynerim. Mənə gəl ki, sənin hobbin aktrisalıqdır. Hobbi olaraq aktrisalığı seçib Lalə, web dizayner peşəsi üzrə inşallah. Bilirsən, memar olmaq çox gözəl peşədir. Bunun böyük bir adı var, sanı var. İnşallah sənin də adın, sanın daim səsin yüksəklərdən gəlsin. Lalə, qələbə münasibətdə səni təbrik edirəm. Birbaşa olaraq mövzuya daxil olmaq istəyirəm. Çox şükür, sənin də gözün aydın olsun, sizin də Nizaməm gözünüz aydın olsun, Cəlil xanım gözünüz aydın olsun, hamımızın gözü aydın olsun ki. Allaha çox şükür ki, 30 ilə yaxın həsrətə son qoyuldu. Şəhidlərimizin qanı bahasına, əskərlərimizin qazi adı daşıması bahasına, canlarından keçməsi bahasına biz torpaqlarımızı geri aldıq. Nə düşünürsən? Nə hisslər keçirdin? Sevincisi. Müharibə ərəfəsində nə düşünürdün? Yəni, hər halda ki, ümidin... Güvənin var idi ki, mütləq biz bu torpaqlarımızı alacaq. Çox tez irəliyirdik. Hər gün kəndlərin alındığı xəbərini alırdıq. Və mən belə olacağımı bilirdim. Bilirdik ki, qələbəni biz qazanacaq. Təbii ki, çünki bizim savadlı, ağlı, çox gözəl siyasəti olan
aile başkomandanımız, başçımız, cənab prezidentimiz İlham Əliyev var ki, onun gücü siyaseti sayəsində, əskərlərimizin sayəsində, şəhidlərimizin qanı bağrına biz torpaqlarımızı aldıq. İnşallah, mən düşünürəm ki, sən dizayner olacaqsan. İnşallah yəqin ki, Qarabağda istəyərsən ki, bu peşənin fəaliyyətini davam etdirəsən, mətlə orada olasan. İstəyirəm. İnşallah orada bir iz qoyan. İnşallah, zəmin. Çünki Qarabağ bundan sonra gözəlləşəcək, qalxacaq, ucalacaq, bəlkə də Bakıdan da gözəl olacaq, mən buna əminəm. Və kim bilir, bəlkə də Lalə balamız elə orada öz dəst xəttini İnşallah. Yazacaq, orada binalarımızı inşa edəcək. Düzdürmü? İstəyərsən də yəqin. Elə bir dizayn verərsən ki, dünyanın hər yerindən gələn turistlər Gezi ölkəsində danışar. Bəli, mütləq. Necə ki, bugünkü gündə bayaq da qeyd etdiyimiz kimi kamera arxası Heydər Əliyev mərkəzindəki o imzanın dizayneri, eləcə də digər alov qüllələrimiz var bizim. Bunların hamısının proyektlərini, hamısının bunun projelərini çizənlər dizaynerlərimizdir. Təbii ki, Lalə bugünkü gündə çox gözəl peşə seçib. Mən inanıram ki, bunu axıra qədər davam etdirəcək. Çünki həqiqətən bu bacarıq var. Lalədə bu var. Lalə, istəyirəm sən də bizim bu xalqımızı təbrik edəsən qələbə münasibəti ilə. Şəhidlərimizə Allah rəhmət eləsin. Valideynlərinə başsağlığı verirəm. Yaralı əsgərlərimizə Allah şəfa versin. Mən Qarabağın bizim olacağımızı bilirdim. Həm bizim idi, Qarabağı aldıq. Güc ordumuzun sayəsində aldıq təbii ki. Düz buyurursan, Lalə. Güc ordumuz bütün başkomandalarımız sayəsində. Bəli. Hər şey həllim taxtıq. Bəli, Allaha çox şükür. Çox 30 ilə yaxındakı bunu gözləyirdik, səbrimiz tükənmişdi. Bəli. Amma demək ki, bir məsələ var, səbr edən dərviş muradına ermiş, biz səbr etdik, istədiyimizi də aldıq. Nə gözəl ki, bu cür gözəl dövlət başçımız var, nə gözəl ki, biz bu cür ölkədə yaşayırıq. Və Azərbaycan günü-gündən çiçəklənir, günü-gündən də çiçəklənəcək, Qarabağ bundan da gözəl olacaq. Layə, biraz ailən haqqında bizə bəhs et, ailəndə neçə nəfər var? Ailəmdə 5 nəfər var. Aha, kimlərdir? Atam, anam, atam. Mən, bacım də qardaşım. Bacın qardaşın. Atanın adı nədir? Mehman. Mehman mənim, anam? Jalə. Jalə xanım. Bacının adı nədir? Adilə. Adilə xanım və? Ələsgər. Ələsgər qardaşın. Atan dövlət qulluqçu olub, düzmü? Polisdən veteran. Polisdən veteran, hal-hazırda təqaüddədir. Bəli. Mehman mənimsi xoş gördük. Sağ olun. Təşəkkür edirik bizə. Çox sağ olun. Evinizin, isti evinizin qapılarını açdığınıza görə, xoş gülər üzə qarşıladığınıza görə minnətdarıq sizə də, xanımız Jalə xanıma da. Bugünkü günə sizin qapınızı balanızın nümunə və qabaqçı şagird olmasına görə dövmüşük və onu işıqlandırmaq da bizim istəyimiz. Əvvəlat, sağ olun ki, belə bir evlat yetişdirirsiniz. Tərbiyəli, savadlı, cəmiyyətimizə yararlı və həqiqətən də bacarıqlı evlat. Yəni, biz onun bayaqdan bir dizayner olması peşəsi sayəsində bir söhbət apardıq. Həqiqətən də bacarığı var. Biz istəyirik ki, şəxsən mən özüm istəyirəm ki, Lalə bu istiqamətdə fəaliyyət göstərsin. O peşəyi yələnsin və Qarabağımızda lazımi binalara imza atsın çətirində. Zəhmət olmasa, özünüzü təqdim edin. Peşənizdən tutmuş özünüzə qədər buyurun adınızı, soyadınızı və eləcə də balamıza olan xeyir duanızı eşidək. Tamam. 1990-cı ildən Şəmkir və Polis Şöbəsində polis serjantı, starşınası, polis nəfər işləmişəm. Həmin vaxtında ermənilərə qarşı döyüşlərdə iştirak etmişəm. Bəli. 92-ci il avqustun 8-ci də Gədəbəydə Başkənd kəndinin alınmasında şəxsən iştirak etmişəm. Şöbə rəisimizdə bana 1000 manat mükafat yazdı. Həmin vaxt. Ondan sonra Ağdamın Gülaflı kəndində olmuşam. Kəlbəcər alınandan sonra Murovdağda olmuşam. Müxtəlif döyüş bölgələrində olmuşam, iştirak etmişəm. 97-ci ildə də Polis Akademiyası təhsil almağa getmişəm. Təyinatla Gədəbəyə veriblər. Orada da bir 3 il yarım işləyəndən sonra Şəmkirə gəlmişəm, burada işləmişəm. Torpaqlarımız alınandan sonra mən ümumiyyətlə düşünürdüm ki, bir tək Qarabağlılar sevinəcək ən çox. Amma inanılmadı. Yox, bütün Azərbaycan sevinəcək. Bütün Azərbaycanın
Hər bir fərdi eyni şəkildə sevindi, eyni şəkildə qürur hissi keçirdi. Ancaq mən o sizin keçmiş döyüşçü kimi bilirəm ki, o hisslər biraz fərqlidir. O Murov dağı dediniz az öncə. Oradakı gedən döyüşlər, o Murov dağını almaq həsrəti, o almaq istəyi, gücü ki, ona o zamanlar nail ola bilmədik biz. Yenə də təəssüflər olsun ki, şəhidlərimiz oldu, amma bugünkü gündə biz onu aldıq və hər halda biraz fərqli hisslər var sizdə. O hisslərimizə bir balaca çətin olsa dilə gətirin. Bugünkü bu qələbə gününə əlaqədar necə sevinirsiniz, nə düşünürsünüz? Sevincin həddi yoxdur. Qarabağımız azad olunur, torpaqlarımız ermənilərdən təmizlənir. Təəssüf ki, şəhidlərin qanı hesabına. Allah cəmi şəhidlərə rəhmət eləsin, valideynlərinə səbir edirəm, başsağlığı verirəm. Qazilərimizə də, yararlarımıza da Allahdan şəfa diləyirəm. Amin. Bəli, keçən günlərdə şəhidlərimizin sayı da açıqlandı. Yəqin ki, Lale, sən də bilirsən. Nə qədərdir? 2783 şəhidimiz var, 100-dən artıq itkinimiz var. Yaralılarımız da çoxdur təbii ki. Bizim üçün ağır bir şeydir, amma vətən uğrunda ölən varsa vətəndir. Zalə xanım, eyni zamanda sizə də minnətdarlığımı bildirirəm, sizə təbrik edirəm. Mən balamızın nümunə və qabaqçı olması münasibəti ilə belə bu cürlə evlad yetişdirdiyinizə görə təşəkkür edirəm. Siz nə arzu edirsiniz Laləyə, nə? O həyatda siz onun yəqin ki, dizayner olmasını istəyirsiniz. Yoxsa əlavə bir peşədə görmək istəyirsiniz? Yəni, hər hansı peşədə məşğul olmağından öncə heyirli bir övlad olmasını istəyirəm və hər bir valideynə bilirəm ki, övladından qurur deyərdirsin. Hansı peşədə məşğul olmağından asıl olmayaraq. O ki, qaldı vali qızıma, digər uşaqlarından fərqli olaraq bu xüsusi istedadı var hər sahədə. Bütün fənləri öldürə, bu yaxşı oxuyur. Bu dizayn layihəsində də özüm üçün bu yaxşı göstərir. Göstərir, bəli. Mən İzlədim hamısını, həqiqədən. Üçün olaraq bir şey qeyd edəmək istəyirəm ki, bu indiki 21-ci əsr informasiya texnologiyaları əsridir və aidi qaydada tədris olunan fənlərdən əlavə olaraq da bu informasiya texnologiyalarına aid olan layihələri nə gözəl ki, bizim təhsil nazirliyi həyat keçirməyə başlayır. O layihələrdən biri də rəhli bərmaqlar layihəsidir. Bunlara Photoshop-la məşğul olmağı öyrədirlər. Və qızım da bu sahədə də özünü çox yaxşı göstərdi. Yəni bu dizayner olmaq yetənəyini üzər çıxdı, layihələrin sayəsində. Təbii ki. Ümumiyyətlə, hər bir evlad nümunəvi ola bilmir. Valideyn nə qədər əziyyət də çəksə, yəni fərqi yoxdur, maddi, mənəvi, nə qədər təkan da versə, o bacarıq uşaqda yoxdursa, heç cür onu üzə çıxartmaq mümkün olmur, alınmır. Ona görə də mən Lalənin bir daha təbrik edirəm bu münasibətdə ki, həqiqətən də o bacarıq Lalənin özündə var. Mən inanıram ki, yüksək dərəcədə öz peşəsinə yiyələnəcək. Nizam bəy, siz də Lalənin əmisisiniz, ata yarısısınız. Mən bilirəm ki, ata qədər Laləyə arzularınız, dualarınız var. Siz də işte. Gün o gün olsun, arzularına çatsın. Əvvəlcə dizayner kimi çatsın, sonra aktrisa kimi çatsın. Sədası yüksəklərdən, başqa ölkələrdən. Ən gözəl dizaynerləri Qarabağda versin. Çünki Kəlbəcərin elə gözəl təbii Allah yaradıb bu gözəllikləri. Mən gənc vaxtlarımda bir neçə dəfə olmuşam orada. Mən Kəlbəcər haqqında danışanda Kəlbəcəri iş yoldaşımız Çingiz var. Deyirdi ki, elə bil Kəlbəcəri sənsən, Şəmkirri mənəm. Allah haqqı. Oranı qarşı-qarşı gəzmişsiniz, tanımışsınız. Elə gözəllikləri var ki oranın. Heç belə söhbət yox. Azərbaycanın hər bir yeri mənim üçün də, Kəlbəcər üçün də eynidir. Sadəcə bir dizaynerə ehtiyacı var. Bir dizaynerə ehtiyacı var, o da inşallah Lalə orada öz izini qoyar. İnşallah, inşallah. Xaricdən gələn turistlər də görər, gedər, bəhbəhlə danışar. Mütləq, mən buna inanıram. Çünki Lalə, əgər bugün nümunəvi qabaqçı şagirdlərimizin sırasındadırsa, İnşallah peşəsində də nümunəvi qabaqçıl peşəkarların, sənətkarların siyasında olacaq. Lalə, bizə söz verirsən mi ki, axıra qədər savadını bax, belə bu cür gücü şəkildə almağa davam edəcəksin? Minnətdaram, bir daha təşəkkür edirəm sizə. Yolun açıq olsun, uğurların bol olsun. İnşallah o gün olsun ki, səni
dizayner kimi de işıqlandırmaq bizə nəsib olsun. Amin. Çağdaş Təhsil redaksiyası Allah verdiyi Muradın evindədir. Murad, səni xoş gördük. Xoş gördüm. Özü təqdim elə zəhmət olmasa? Allah verdiyi Murad Zahidoğlu. Zahidoğlu. Murad, neçə yaşın var? 20. Murad, sənin gözəl əl qabiliyyətin var. Bəli. Sən gözəl rəsim çəkirsən. Biz də Çağdaş Təhsil redaksiyası olaraq səni işıqlandırmaq istəyirik. Rəsimlərini göstərmək istəyirik. İstəyirik, əvvəlcə biraz səni tanıyaq. Ümumiyyətlə, ailədə neçə nəfərsiz? Ailədə 5 nəfər. Kimlər var? 2 qardaşım, atam, mamam. Sən? Hə. Qardaşın da biri əsgərdir? Bəli. Biri də balacadır səndən? Hə. Adı nədir? Nicat. Nicat necə oxuyur? Nicat zəif oxuyur. Aha. Amma sən kömək edirsən yəqin ki. Hə. Sən məktəbi bitirmisən? Hansı məktəbi bitirmisən? Moral tam orta məktəb. Şəmkir rayon Moral tam orta məktəbi bitirmisən? Hə. Murad, sənin bu bacarıq, rəssamlıq bacarığı kimdən keçib? Uşaqlıqda maraq. Maraq var. Hə. Sən bizə mütəmadi olaraq yəqin ki, rəsimlərini çəkib göndərəcəksən. Bəli. Söz verirsənmi? Bəli. İnşallah. Murad, qələbə qazandıq, Qarabağı geri aldıq. Bax, sənin qardaşın kimi cəsur əsgərlərimizin sayəsində. Nə deyə bilərsən bu qələbə haqqında? Qələbə haqqında? Bəli. Əsgərlərə Allah Tanrıdan gücləyirəm. Ordumuza inanırsan yəqin ki. Şəhidlərimizə Allah rəhmət eləsin. Allah rəhmət eləsin, bəli. Ordumuza da inanırsan, düzdürmü? Ordumuza da inanırıq. Qələbə münasibəti ilə istəyirəm xalqımızı təbrik eləyəsən, Murad. Qələbə münasibəti ilə bütün Azərbaycan xalqını təbrik edirəm. Çox sağ ol, Murad. Biz də səni təbrik edirik. İnşallah, mən inanıram ki, sən rəsimlərini çəkib bizə göndərəcəksən, biz bunları işıqlandıracağıq və sənin daim yolun açıq olacaq, mən inanıram ki, amma yetər ki, sən həvəsdən düşmə. Oldu mu? Söz verirsən mi bizə? Bəli. Çox sağ ol. Bugün Çağdaş Təhsil redaksiyası Şəmkir rayonunda Qalib Mirzə Məmmədov adına Sərxan Tam Orta Məktəbin direktoru İbrahimova Mervan xanımın evindəyik və onun qızı Məmmədova Fidan balamızı işıqlandırmaq məqsədi ilə bugün burada qonaq. Mervan xanım, sizi xoş gördük. Əvvəla təşəkkür edirik sizə ki, belə bu cür gözəl evlad yetişdirirsiniz və sizin kimi savadlı müəllimənin, valideynin evladı təbii ki, bu cür gözəl savadlı da olmalıdır. Nümunə və qabaqçı şagirdlərimizdən ön sıralardadır Fidan balamız. Bu münasibətlə sizi təbrik edirəm, əvvəla. Sağ olun. Əvvəla istəyirəm mənimə icazənizlə Fidan balamızla biraz söhbət aparaq. Fidan, səni də xoş gördük. Özünü təqdim elə zəhmət olmasa. Mən Məmmədova Fidan Emil qızı. Şəmkir rayon Qalib Mirzə Məmmədova adına Sərxan kənd tam orta məktəbinin 5-ci sinif şagirdiyəm. Çox yaxşı. Neçə yaşın var Fidan? Mənim 10 yaşım var. 10 yaşım var. Ən çox sevdiyin fən hansıdır? Mən rus dilini sevirəm. Rus dil fənini çox sevirsən. Rus bölümündəsən yoxsa Azərbaycan bölümündə? Azərbaycan bölümündə. Sən bəs ən çox sevdiyin müəllimə kimdir? Sir deyilsə. Ən çox sevdiyim müəllimə Səidə müəllimə. Səidə müəllimə hansı fəndən dərs deyir? Rus dili müəllimə. Rus dili öz müəllimə. Çox gözəl. Fidan, inşallah məktəbi bitirdikdən sonra kim olmaq istəyirsən, hansı peşəyə yələnmək istəyirsən? İbtidai sinif müəllimə olmaq istəyirəm. Mən inanıram ki, sən İbtidai sinif müəlliməsi də olacaqsan, çox yüksək səviyyədə. Bugünkü günəki kimi sənin müəllimlərin, təbii ki, anan başda olmaqla, Mervan xan başda olmaqla necə təhsili gözəl tədris edirsə, inşallah mən inanıram ki, sənin də nümunəvi qabaqçı şagirdlərin olacaq, sən də təhsilimizi gözəl aşılayacaqsan öz şagirdlərinə və gün o gün olsun ki, sənin yerində özün kimi nümunəvi şagirdlər olsun, onların çəkilişləri olsun, sən də onlarına fəxr edəsən. Çünki mən inanıram ki, Mervan xan, siz bugünkü günə çox fəxr hissi keçirdirsiniz Fidan balamızın bu cür yetişməsində. Sizin böyük əziyyətiniz var. Bütün müəllimlərin əziyyəti var. Müəllimlərin də əziyyəti əvəz olunmazdır. Valideynlərin də. Siz bugünkü gündə iki vəzifəni daşıyırsınız. Həm valideyn olaraq, həm müəlliməsi olaraq. İnşallah mən ümid varam ki, Fidan sizin əziyyətinizi yerə vurmayacaq. Əksinə daha da səsi yüksəklərdən gələcək, ucalardan gələcək. Çox gözəl fəxr hissi keçirirsiniz. Mən buna əminəm. Nə deyə bilərsiniz Fidan haqqında? Biraz siz dəyişdik. Fidan çox çalışqan qızdır, oxuyan qızdır, özünə qarşı tərəfkar qızdır.
baxmayaraq pandemiya dövrünə qədər evdə təhsil aldım. Yəni bizdə bildiyimiz kimi internet məhdudiyyəti, amma özü özünü məşğul, özünü də nəzarət edir. Mütləqdir. Fidan, sənlə əvvəlcə biraz qələbə haqqında söhbət aparmaq istəyirəm. Torpaqlarımızın alınması münasibətilə səni də təbrik edirəm. Mehriban xanımı da təbrik edirəm. Fürsətdən istifadə edib təkrarən bütün Azərbaycanımızı təbrik edirəm. Fidan, müharibə ərəfəsində olan fikirlərin nə idi və müharibədən sonra qazandığımız qələbə haqqında fikirlərini bizimlə bölüş zəhmət olmasa. Müharibə dövründə mən inanırdım ki, Azərbaycan əskəri bütün işğalda olan ərazilərini ermənilərdən azad edəcək. Bizə bu qələbə sevincini yaşadırdı. Aha, bəs bu qələbə sevincini necə hisslərlə yaşadın, nə hiss etdin? Mən hər saat televizor qarşısında otururdum ki, inanırdım ki, hər dəqiqə yeni bir xəbər gələcək müharibəyə qarşı. Müharibə ilə əlaqədar, qələbəmizlə əlaqədar yeni bir xəbər gələcək və gəldi də Şuşamız da alındı, Laçınımız da, Kəlbəcər, Zəngilan, bütün bəli, bütün bilirsən ki, bu qələbəni biz şəhidlərimizin qanı bahasına əldə etdik. Nə deyə bilərsən bu haqda? Mən birinci bütün Azərbaycan əsgərini, bütün əsgərlərimizi təbrik edirəm. Mən şəhid ailələrinə başsağlığı diləyirəm. Başda Ali Baş komandarımız olmaqla bütün Azərbaycan ordusunu təbrik edirəm. Çox gözəl, maşallah olsun sənə Fidan. Bax, sənin anan Mehriban xanım sağ olsun, sənin müəllimlərin sağ olsun ki, sən bu cür vətənpərvərlik ruhu ilə böyüyürsən. Səni bu cür böyüdürlər. Çox minnətdarım, təkrar təşəkkür edirəm. Fidan, bu pandemiya ilə əlaqədar məktəbdə yaranmış məhdudiyyətin səndə yaratdığı fikirlər mənə çox maraqlıdır. Mən istəyirəm ki, bu pandemiya devri bitsin. Gələcək yeni ilimizdə biz pandemiyasız, virussuz keçək. Keçirəksiniz, başlayaq. Mən istəyirəm ki, müəllimlərimi yenidən görüm, yenidən dərsimiz başlasın. Mən yenə də... Özünün yoldaşların üçün darıxmısa yəqin ki... Bəli. Mən yenə də istəyirəm ki, sinif partaları arxasında oturub dərs keçim. Dərs keçəsən və təbii ki, onu əldə etmək üçün bizim müəyyən qanunlara riayət etməyimiz lazımdır ki, bu da ilk başda yenik qaydalara riayət etməyimiz lazımdır təbii ki. Mən ümidvaram ki, sən bunlara əməl edirsən. Necə ki, biz yağı düşmənin öhdəsindən gəldik, üstəsindən gəldik, qələbə qazandıq, eləcə də bir olub, bu xəstəliyin də üstəsindən gəlməyimiz lazımdır. Təbii ki, buna da fərdi şəkildə hər kəsin riayət etməsi lazımdır, kiçikdən böyüyə hər kəsin. Amma ona baxmayaraq, təbii ki, siz müəlliminizlə fərqi yoxdur özünüz, sırf əlaqəni bozmamaq üçün, dərslərdən yayılmamaq üçün, belə deyim, hətta müəllimə ilə şagird arasında olan o sevgi təmasını belə itirməmək üçün təbii ki, şərait yaradılıbdır ki, virtual da olsa, internet vasitəsilə də olsa dərslərinizə davam edəsiniz. Ən əsası, ən vacib sizin oxumağınızdır, sizin savadınızı almağınızdır və mən inanıram ki, sən dərslərinə mütəmadi olaraq davam edirsən virtual şəraitdə. Alışırsan mı bu sistemə? Bəli, mən televizorda da baxıram, internet vasitəsilə də görürəm. Görürsən, baxırsan, dərslərinə çalışırsan. Çox gözəl. Mehriban xanım, sizinlə biraz söhbət eləmək istəyirəm. Siz nə düşünürsünüz bu pandemiyanın verdiyi zərər mi deyim, ya da bir xeyir mi deyim? Ümumiyyətlə, nə düşüncələriniz? Nə qədər teledərs də olsa, virtual da olsa, canlı dərsin, ənəvi dərsin yerini verməz. Amma çalışdığımız qədər müəllimlərimiz, mən çalışdığım kətdə deyim də, internetə çıxış olmadığı üçün müəllimlər digər vasitələrdən istifadə edilir, uşaqlarla məşğul olurlar. Bəli. Məşğul olurlar, indi baxa görək nəticəsini olacaq. Nəticəsi inşallah ki, yaxşı olsun. Çalışaraq ki, yaxşı olsun. İnşallah, təbii ki, yenə də əsas olan uşaqlarımızın təhsildən yayılmamağıdır. Qələbə mövzusunda sizin fikirləriniz? Qələbəni düzdür və Fidan qeyd etdiyim kimi biz də inanırdıq, mən də inanırdım ki, bizim ordumuz qələbə çalacaqdır. Və bu nəsibətlə Ali Baş komandamız başda olmaq şərtilə bütün ordumuzu təbrik edirəm, şəhidlərimizə Allahdan rəhmət diləyirəm və yaralı əsgərlərimizə şəfa diləyirəm. Amin inşallah mənimə. Mən də sizi bir daha təbrik edirəm. Həm belə gözəl nümunə bala yetişdirdiyiniz üçün sizə minnətdarlığımı bildirəm şəxsən. Həm Çağdaş Təhsil Redaksiyası adından, həm öz adından. Minnətdaram sizə ki, belə cəmiyyətimiz üçün gözəl evlatlar yetişdirirsiniz. Təbii ki, sizin bu cür nə savadlı olmağınız
buna delalet verir ki böyle bir evlat yetiştirirsiniz. Çok sağ olun. Hem böyle güzel savatlı şagird yetiştirirsiniz. Hem böyle güzel terbiyeli evlat yetiştirirsiniz. Allah sizi var eylesin. Size de hayatta da işinizde de daim olarak uğurlar arzu edirəm. Yolunuz her zaman açık olsun. İnşallah Fidan balamızı gelecek peşesinde ne hansı peşede görmek istəyirsiniz? Bax, özü müəllim olmaq istəyir. Bəli, Fidan müəllim özün elə uşaq vaxtından deyir ki, mən müəllim olmaq istəyirəm. Müəllimə də olacaq Allah qoysun. Olacaq inşallah. Və Mərfah xanım, sizin son bir sualım var. Hı-hı. İnşallah, inşallah istəyər misiniz ki, torpaqlarımızı da aldıq, Allah'a çox şükür. İstəyər misiniz ki, bu Qarabağın bölgəsində, hər hansı bir rayonda təhsili tədris edəsiniz? Bənə, çox da. Özə Xankəndini istəyirəm. Xankəndini. Çox Xankəndini istəyirəm. Eşitdiyim çox gözəl bir cümlədir. Minnətdaram mən sizə. Bu cür vətənpərvər olub. Müəllimələrin, valideynlərin sizə qarşınızda baş əyirəm. Çox sağ olun. Təşəkkür edirəm sizə. Çox sağ olun. Sağ olun. Yaş. Fidan, sen el elə bura Fidan. El elə. El elə, sağ olunuz. Çağdaş Təhsil Redaksiyası və Təhsil Yenilikləri Ölkənin Səsi qəzeti redaksiyası müxbiri olaraq bugünlər sizə fərqli bir şey təqdim etmək istəyirəm. Mən Rızayevin Aidə Şəmkir rayonundan Bakı istiqamətində getdiyimiz yolda hal-hazırda gördüyünüz əsgər qardaşımız bizimlə birlikdə eyni maşında yolumuza davam edirik və çox maraqlı bir anla qarşılaşdığımıza görə təbii ki, bunu işıqlandırma özümüzə borc bildik. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Öz-özü təqdim edin bizə. Mən Qurbanov Abbas, Quba Vayankomatı. Bəli. Deməli, bu günləri Prezidentimizin sərəncamı ilə ayın 6-sı, noyabrın ayın 6-sı təxris oldum Ağcabəddən. Ağcabəddən təxris oldun? Bəli, hal-hazırda da evə gedirəm. Yevlaqdan, hal-hazırda evə gedirəm və Yevlaqdan bir maşın saxlatdım yolda. Bəli, orada da biz vardıq. Bəli, orada da siz vardınız. Ona görə sizə qoşuldum. Nə xoş təsadüf. Bəli, çox xoş bir təsadüf oldu sizinlə qarşılaşmağımız. Abbas, əvvəla şəxsən sənə çox böyük təşəkkürümü bildirirəm. Çox sağ olun. Sənin kimi oğullarımız var olsun. Sizin sayənizdə biz o torpaqları geri aldıq, Allah'a çox şükür. Çox şükür. Çox şükür sən də sağ-salamat evinə dönürsən, ailənə qovuşacaqsan inşallah. İnşallah, tək ki hər bir əsgərimiz sağ-salamat ailəsinə, evinə, eşiyinə qovuşsun. Allah hər kəsə bunu nəsib eləsin. Amin inşallah. Sənin ananın əllərindən öpürəm şəxsən. Çox sağ ol. Minnətdaram sən kimi oğul yetişdirdiyi üçün. Sən də çox sağ ol ki, layiqincə vətənə xidmətində dayandın, torpaqlarımızın müdafiəsində dayandın. Hər bir vətəndaş kimi bizim də borcumuz idi, borcumuzu yerinə yetirdik və inşallah bu gün gəldi çatdı, bizə qismət oldu, artıq evə qayıdırıq inşallah. İnşallah, sağ-salamat gedəsən. Mən inanıram ki, sənin ailən nə dərəcədə sevinəcək, çox çox qürur verici bir andı. Əlbəttə ki, çox gözəl. Şükür Allah ki, sağ-salamat, yaralanmadan, xəsarət almadan evinə dönürsən, Allaha min şükürlər olsun. İstəyirəm biraz o döyüşlərdən bizə danışasan, ümumiyyətlə hərbidə olmuşsan da, hər halda sən o döyüşləri canlı görmüşsən. Nə deyə bilərsən? Bizə nəyi paylaşa bilərsən? Döyüşlərdən sizə onu deyə bilərəm ki, erməni həqiqətən də çox qorxaq bir millətdir. Bəli. Biz hər bir döyüşdə irəliləyəndə ermənilər həqiqətən də qaçırdılar. Onların qorxaqlığını yəni biz görürdük. Döyüşdür. Təbii ki də döyüş heç vaxt yaxşı ola bilməz. Müharibə heç vaxt yaxşı ola bilməz. Təbii ki. Amma ki Allahımıza min şükür olsun ki qələbə biz çaldıq. Qələbə bizim idi. Bizim olacaq idi və bizim də oldu. Təbii ki şəhidlərimizin qanı bahasına, qazilərimizin canı bahasına və sizin kimi oğulların, mərd oğulların gücü bahasına başa gəldi. Allah şəhidlərimizə rəhmət eləsin. Amin inşallah. Abbas, neçə yaşındasan? Neçə yaşın var? Özün əslən haralısan? Əslən özüm Qubalıyam. Aha. 1997-ci ildə Quba şəhərində doğulmuşam aprel ayında. Aha. May ayı, üzr istəyirəm, noyabr ayının birində Quba Vayankomatından çağırışçı kimi, səfərbərlik kimi hərbiyə çağırılmışam. Aha. Bugün də noyabrın. İlk səfərbərliyindir. Bəli, ilk səfərbərliyindir. Dekabrın 6-sı. Dekabrın 6-sı Prezidentimizin sərəncamına uyğun olaraq bəli. Bugün də evə qayıdıram. Bugün də evə qayıdırsan. İnşallah hər bir əsgərimizə evə sağ-salamat qayıtmağı Allah nəsib eləsin. Amin inşallah. Yəni faktiki olaraq
Qarabağımızın hansı bölgələrində döyüşmüsən? Qarabağın Xocavənd bölgəsində döyüşmüşəm. Aha, ondan sonra da Ağdamda. Ağdam. Olmuşam. Ağdamda o ermənilərin, qorxaq ermənilərin qaçıb getdiyi ərazilərdə gəlib yerləşmişik. Aha. Və oradan da evə gəlmişəm, belə deyim, evə qayıdıram. Deyirlər Qarabağ tarixdə yazılanlardan da gözəldir. Əlbəttə ki, Qarabağımız çox gözəldir. Çox gözəl təbiəti, çox gözəl, nə bilim, bu ancaq bunu görmək lazımdır, belə deyim. Görmək lazımdır. Sünkar. Nə yaxşı ki, bizim oğullarımızın ayağı dəydi o torpağa. Əlbəttə ki. Nə yaxşı ki, sənin kimi cəsur əsgərlərimiz orada bu dəqiqə gəzir, öz torpaqlarımızda ayaq izlərini qoyurlar. Bir daha təşəkkür edirəm, bir daha var olasınız. Çağdaş Təhsil Redaksiyası, Təhsil Yeniliklər və Ölkənin Səsi Qəzeti Redaksiyası adından və şəxsən öz adından sənin ailəni təbrik edirəm, göz aydınlığı verirəm, sənin özünü təbrik edirəm. Çox sağ ol, var ol. Mən inanıram ki, sən və sənin kimi oğullar nə qədər çağırılsaz, o qədər də gedəcəksiniz. Əlbəttə ki, biz hər zaman hazırıq. Hər bir zaman, hər bir Azərbaycan oğlu buna hər bir zaman hazırdır. Əsas odur ki, Qarabağ bir dəfəlik bizim oldu. Əlbəttə ki, Qarabağ bizim idi və bizim də oldu. Bəli. Çox sağ ol, abla. Sənə təşəkkür edirəm. Bizə vaxtını ayırdın. Siz sağ olun, çox sağ olun. Özünü tanıttın. Sağ salamat gedəsən inşallah. Amin, qardaş. İnşallah. Çox sağ olun.